birdenbire niye Rusya bu kadar adamlarını zaten ameliyatlar başlamamıştan olabilmez ki Rusya bunu bilmesin. Çünkü hazırlık gedirir. Müharibə elə bir şey deyil ki, elə durasan buradan birden gözü açasan deyilsin, knop kanvı vur. Bunu bütün hazırlık gedməlidir. Siz hərbçisiniz, siz bunu daha gözəl bilirsiniz. Hazırlık gedməlidir, nə bilim, ordu yer edilməlidir, təhsilat olmalıdır, silah-sursat daşınmalıdır. Bütün bunlar hamısı Rusiyanın da burada kifayət qədər nəzərə alsaq ki, agent şəbəkəsi var. Hakimiyyətdə təmsil olunurlar, müdafiə nazirində eləcə təmsil olunurlar. Bugün demək Maria, onları xilas eləmədi Rusiya. Maria Zaxarova bir açıqlama verib ki, bu əməliyyat öncəsi Türkiyədə bir üçlü görüş olub. Bir üçlü görüş Bəli. Olub və o üçlü görüşdə bəzi məsələlər... Sentyabrın 17-sində. Yəni o tədbirlərin başlamasına 2 gün qalmış. Aha. Məxfi görüş olub. Orada maraqlı detallar var. Mən detalları danışsam gələ xeyli vaxt itirək. Amma mənə gəlir ki, biz əsas məsələdən, yəni fikrimizi yayındırmayaq. Bizim üçün bu arada biraz çətin olacaq, qardaş. İndi sabah ki, deməli İspaniyanın Granada şəhərindəki o görüşə də bizim getməməyimiz bundan bizə qarşı istifadə eləməyə başlayacaqlar. Çünki dünənə qədər ağzını açmayan Charles Michel, Avropa İttifaqı Şurasının prezidenti, dünən Azərbaycanla bağlı Bəli. Bir belə hətərən pətərən danışdı. Rusiyanı günahlandırdı. Rusiyanı günahlandırmaq öz yerində. Yəni o Ermənistanı indi o Rusiyanı forma... günahlandırdı ona görə ki, deyə satdız. Yəni Rusiyanı başqa şey günahlandırmır. Rusiyanı günahlandırdı da ki, sən onu maliyyələşdirdin, evet. sən ona silah verdin, sən erməniləri qızışdırdın, nədir? Bu şeyi yaratdı ortada. Onda Charles Michel'i anlamaq olardı. Amma bu şərəfsiz adam deyir ki, sən satdın Ermənistanı. Yəni bu artıq özünü erməni olduğunu deyir. Deyir bax, yəni deyir, mən erməniyəm, sən məni satıbsan. Mən sizə deyim ki, bunlar hərdən buynuzları çıxır. Biz bu buynuzları görəndə adam dəhşətə gəlir. Özlərini saxlaya bilmirlər. Bilirsiniz, eyni, yəni faktiki olaraq bunlar üçün gözəl bir iş imkanı var idi. Sabah Qarabağ məsələsi həll olunandan sonra Michel ilə kimdi görüşən, kimdi Michel'i belə deyək də ekranlara çıxaran Michel çıxsın, nə bilim İlham Əliyev sağında, Paşinyan solunda bir belə jest eləsin. Ha. Zaten 30 il ərzində beynəlxalq qurumlar yəni heç nə eləmədilər. Yerişməklə məşğuldurlar da. Heç nə eləmədilər və onlar bu günləri, yəni demək istəyirəm ki, Azərbaycanı çox pis vəziyyətə qoydular. Yəni öz hərəkətləri ilə, bəyanatları ilə, davranışları ilə, yəni Azərbaycanın onlara olan ümidlərinin üstündən tamamilə xətt çəkdi.